Qarşı hissə salam Dövlət İmtahan Mərkəzinə 10-sinif sinif testlərindən açıq suallar, yəni kurikulum suallarından 3-cü mövzu bucağın trigonometrik funksiyaları A variantı. D birinci sualda deyir ki, dönmə bucaqları ilə şəkillər arasında uyğunluğu oxlarla göstərmək lazımdır. 405 dərəcəsini özü göstərib, ikincidə -300 dərəcəsini göstərmək lazımdır. Biz bilirik ki, dərəcə ə, mənfi olduqda sağ əqrəb istiqamətində fırlanırıq və sağ əqrəb istiqamətində bu bucağı göstərsək, dönməsini, deməli, burdan -300 dərəcə olduğundan, beləsi 180, 270, gərir düşür bura. Bu olur deməli -300 dərəcə. Sonra -390 dərəcə yenə saat əqrəbi istiqamətindədir. Mənfi -390 da 1 bir, bir periyot fırlanıb, yəni 360 + də 30 dərəcə gərir düşür 4-cü rübə. Mən 120 dərəcə isə ə, müsbət bucaqlar isə sağ dəqiqəmin əks istiqamətində fırlandığından bu 90, 30 da belə düşür ikinci rübə. Ə, yəni 4 gəlir düşür bura. Bu birinci sual, ikinci suala baxaq. Mərkəzi koordinat başlanğıcınız olan R radiuslu çevrə ilə alfa dönmə bucağının son tərəfinin kəsişmə nöqtəsi A(x, y) olsun. A bucağının sinusunu özü verib, A bucağının tangensidir. Yəni alfa bucağındadır. Su alfa bucağının tangensi nə idi? Deməli, qarşıdakı katetin bitişik katetə nisbəti, yəni A nöqtəsinin ordinatı bölünsün A nöqtəsinin apsisi. A bucağının kosekantını deyir ki, kosekans deməli sinus bucağının tərsidir. Yəni sekans alfa bərabərdir 1 bölünsün sinus alfa olduğundan sinus alfa nədir? Ə, qarşıdakı katetin hipotenusa nisbətidir. Onda cosecans sinusun tərsid isə onda bu olacaqdır. Nəyin? Radiusun, yəni hipotenuzun qarşıdakı katetə nisbəti, yəni r-in və a nöqtəsinin apsisi ilə nisbəti, yəni y-ə nisbəti. Üç çevirmə düsturlarının köməyi ilə klasteri tamamlamaq lazımdır. Sinus alfa sinus alfa bərabərdir. Bunu özü verib sinus p minus alfa. Mə, sonra ikinciyə kosinus p bölü 2 - alfa. p bölü 2 də add dəyişir. Kosinus birinci rübüm bucağıdır. Kosinus birinci rübdə müsbətdir. Yəni bu sinus alfa verər. Sonra sinus 2p plus alfa. 2p də add dəyişmir. Bucaq birinci rübüm bucağıdır. Bir də mənfi kosinus p bölü 2 üstəgəl alfa. p bölü 2 də add dəyişir və olur sinus alfa. Bu mənfi niyə yazmışam? Çünki kosinus ikinci rübdə mənfidir bu mənfi sinus alfa verir bu qavaqdakı mənfi də o mənfini müsbət eləyir olur sinus alfa sonra alfa və beta 1-ci rüblü bucağı və sinus alfa 1/3 sinus beta 3/4 olarsa cədvəli tamamlamaq lazımdır deməli sinus alfa-nı verib kosinus alfa-nı istəyir kosinus alfa nədir 1 - sinus kvadratı alfa və buradan 1 - sinus kvadratı alfa-nın qiyməti 1/3 olduğundan olur 1/9 olacağı 9/8 o da 2/3 kökdə 2 cosinus beta nə olar? nı qaydana 1 - sinus beta-nın kvadratı, yəni 1 - 4/3 kvadratı nədir? 16/9. Bu da olar 16/7, ondan da 4 kökdə 7 kök çıxar. Sonra sinus alfa + beta bunu toplama düsturuna görə açsaq, sinus alfa cosinus beta + sinus beta cosinus alfa. Bu da 1/3 * 4 kökdə 7 + qiymətləri yəni yerinə qoyuram. Sinus alfa-nın cosinus beta-nın qiyməti budur. Sinus beta qiyməti var 4/3 sonra kosinus alfanın qiyməti də 2 kökdə 2/3 hesablayanda olur kökdə 7 deməli üstə gəlir 6 kökdə 2/12 çıxması da eyni qaydayla burda sadəcə toplamadır Burda arada çıxma olur. Sonra 5 sinus alfa = sinus 5 alfa / cosinus alfa = cosinus 5 alfa-nı bərabər tangens 3 alfa-nın eyniliyin ispat etmək lazımdır. Ha, cəmin hasilət çevrilmə düsturuna əsasən bu olur deməli 2 bir dəfə toplayıb içə bölürük sinusundan 3 alfa, bir dəfə də çıxıb 2-yə bölürük cosinus 2 alfa ənin qaydə ilə burada da amma burada hər ikisi kosinusdan olur. Yəni bir dəfə topluyuruq, bir dəfə də çıxıb 2-yə bölürük. Toplayıb 2-yə böləndə 3 alfa olur. Çıxanda isə 2 alfa olur. Burada 2-lər ixtisar gedər. Kosinus 2 alfalarda ixtisarı gedər. Qalar sinus 3 alfa bölək kosinus 3 alfa, təbii o da tanyesi 3 alfanın açısıdır. Bu 5-liyin isbatı. Sonra keçəyim növbəti 6-cı suala. 6-cı sualda düz xətlər arasında qalan bucağın deməli tangensini soruşur bizdən. Yəni bax bu bucağı burada düz xəttlərin arasında qalan bu bucağın tangensi. Yəni bura və yaxud da bununla bu qarşılıqlı bucaq olduğuna bunlar bərabərdir. 1-ci düz xəttə baxsaq, bu düz xəttin deməli biz bilirik ki, k bərabərdir tangens fi və yaxud da nədirsə. Yəni bu düz xəttin bucaq əmsalı bu düz xəttinin x oxunun müsbət istiqaməti ilə mənə gətirdiyi bucağın tangensinə bərabərdir. Yəni bu bucağın x oxunun müsbət istiqaməti ilə əmələ gətirdiyi bucaq budur da, yəni alfa və tanjens alfa Bu birinci düz xəttə baxsaq, bu deməli birinci y oxunu kəsir -1 nöqtəsində. Yəni y -1 olanda x-i bunun 0-dır. Bir də 2 4 nöqtəsi uyğundur da. Yəni y x-i 2 olanda y 4 olur. Bu 2-yə nəzərən bu düz xəttin tənliyini yazsaq, y = 2.5x - 1-dir əni qaydayla deməli burada k nədir? kx olduğuna k deməli tangens alfa yəni 1-in tangens alfası 2.5-dir. Deməli sonra burada bir də ikincidə də 0.6-dır, yəni x-i 0.1, y-i 6 olub. Elə mi? Bir də 2.4-dür yenə və bunun ə, də, deməli funksiyası y = -x + 6-dır. Yəni burada tangens beta, yəni bax bunun bax, bu bucaqdan söhbət gedir. Tangens betası olur nə? Mənfi -1. Sonra biz bilirik ki, bax burdan bu üçbucaqdır da bu. Beta burada üçbucağın xarici bucağıdır və üçbucağın xarici bucağı özünə qonşu olmayan iki daxili bucağın cəmidir. Yəni beta bərabərdir alfa + gamma-dır və buradan biz gamma-nı axtardığımıza görə gamma bərabərdir beta - alfaya. Və, deməli bu xarici bucaq oldu, bu iki daxili bucağın cəmi buna tapdıq ki gamma bərabərdir beta - alfa-ya. Və burdan tangens gamma bərabərdir onda tangens beta - alfa, yəni tangens gamma axtarılır da. Bu gamma-nın yerinə də beta - alfa yaza bilərik. Burdan da bunu toplamə düsturuna görə açarıq. Deməli sonra qiymətləri yerinə yazaq. Deməli tangens beta - tangens alfa, tangens beta-nın qiyməti -1, tangens alfa-nın qiyməti də deməli 2.5. Yenə aşağıda 1 + tanjeta tanjens alfa. 1 - 2.5. Bu da -3.5 / -1.5. O da 35 / 15, o da 7 / 3. Yəni ixtisar fürsə 7 / 3 olar. Sonra yazaq 7-ci sualı. Dağın üstündə hündürlüyü 80 metr olan qüllə yerləşir. Naməlum A əşyasını əvvəl qüllənin P təpəsindən üfüq 60 dərəcəli elmə bucağı altında, sonra isə onun C oturacağından 30 dərəcəli elmə bucağını müşahidə edirlər. Dağın hündürlüyünü tapmaq lazımdır. Deməli bax burada buranı verib bu 60 dərəcədir və bu iki bucaq da bir-birinə bərabərdir. Bu 60dsa bu iki paralel düz xətt bu da bunları kəsən onda bu ora ilə burdakı bucaq nə olur? Çarpaz. Xarpaz olduğuna görə bu bucaqlar nədir bir-birinə bərabər. Və bura 60dsa, deməli bax bura da 60dur və bu bucaq buna bərabərdirsə, bunun hər ikisi 30dur. Deməli, burdan bura perpendikulyardır, bura da eləmi bu düz xəttlə düzbucaqlı. Bura 60dsa, onda bura 90ı e, bura olur nə? Deməli, bura 60dsa, bura da 60dur, yenə çarpaz bucaq və bu 60dsa, bura olur 30 dərəcə. Yəni bax bu düzbucaqlı üçbucağa görə, yəni ə buranın tapırıq 30 dərəcə. Bura 30, onda bura da 30 olduğundan, onda üçbucaq elə bir ki, ABC üçbucaqdır və burada yaranan bax bu üçbucaq olur bərabər yanlı. BC AC-yə bərabər olur. Və bu BC-nin uzunluğunu hündürlüyünü də verilib də 80-dir. Onda BC bərabərdir AC-o da bərabərdir 80-dir. Deməli, onda bu bucağın bizdən burdan bir dənə hündürlük çəksək belə bir şey və buradan C təpəsindən bir də hündürlük çəksək, belə buranı da məsəl nə bilim bir də K-danca tam şey desək, onda bax bu bucağın sinusuna görə yazmaq olar da. Sinus 30 bərabərdir, deməli h bölünsün AC-yə. E, yəni e, bizdə ya yə, e, bax bu ASK üçbucağına görə bu bucağın sinusu nədir? Qarşıdakı katetin hipotenusa nisbəti. Yəni e, e, olur nə H bölünsün burada H-dır da. Onsuz buranı da H verib Ceynə. H bölək e, deməli AC və ya da CK bölək AC olar. Eee burdan da H bərabərdir AC versinus 30 AC 80-dir. 80-i 1/2-ə vururam cavab 40. Sonra keçəyin növbəti situasiya bölməsinin suallarına. Burada deyir, qaldırıcı kranın qolunun uzunluğu 15 metrdir. Onun yerləmələ gətirdiyi bucaq alfa 35 dərəcədir. Yük E nöqtəsində yerləşir. Kranın qolunun dibindən, yəni A-dan yerə qədər məsafə 3 metrdir. 8-də deyir ki, kranın qolunun son ucu nöqtəsindən B-dən yerə qədər olan məsafəni tapın. Bunu ayrıca özü verib burada şəkil şəklində. Deməli sinus 35-dən söhbət gedir, yəni burdan bax bu məsafədən. Deməli sinus 35 nə idi? BY bölək AB. E, yəni qarşıdakı katetin hipotenusa nisbəti. Burdan BY-ni tapsaq BY = AB vur sinus 35-dir. AB 15-dir. Sinus 35-in də qiymətini verib 0.57. Bu olar 8.55. Deməli bax burdan bura qədər məsafə 8.55-dir. Və bu yükün hündürlüyünü də 3 metr ver baxın. Onda B nöqtəsindən yerə qədər olan məsafə 8.55 + 3 11.55-dir. Yəni 11.55-dir. 11, 9. Kranın qolu yerlərlə 50 dərəcəli bucaq əmələ gətirdikdə B nöqtəsindən yerə qədər məsafə nə qədər olar? Bu səfər bax bu AB1 Y1 üçbucağından söhbət gedir. Yəni bax bu bucaqdan, bütün A bucağından sinusundan. Sinus 50 bərabər olar ondan ha B1Y1 bölünsün AB-yə. Buradan da B1Y1 = 15 * 0.77. Bu da olur 11.55. Deməli B1Y1 B1Y1 = deməli 15 * sin(50). Və bu oldu deməli yenə burdan bura qədər olan məsafə olur 11.55 və burdan yerə qədər olan məsafə 3 metrdir. Cavab 14.55 metr. Sonra 10-cu sual Kramın qolunun yerləmləməyə gətirdiyi bucaq 35 dərəcədən 50 dərəcəyə də dəyişdikdə yükün ye1 üfüqi yer dəyişməsi nə qədər olar? Onda tapırıq bunların kosinusunu. 1-ci ABE3 bucağına görə İndi yazarıq ki, cosinus 35, yəni bu buradan söhbət gedir, bərabərdir AI -yə bölək, yəni bitişik katetin hipotenuzun nisbəti AB-yə. Burdan A-yı -yəni tapıram mən, yəni cosinus 35 AB-yə vurulmasından. Cosinus 35-in qiyməti var 0.82-dir verib bunların hamısını bu burada məsələnin şərtində qiymətlər var vrusun AB ABdə 15dir. O da lir 12.3. Sonra kosinus 50, yəni AB1 Y13 buzağına görə onda olar nə? AE1/AB1. Ondan da AE1-i tapıram, kosinus 50-ni vururam AB1-ə. E. O da kosinus 50 0.64. E, bu da 9 15-ə e də vuranda 9.6. Deməli AE var bizdə. Bir də AE1 var. Bizə yer dəyişməni istəyir, yəni YE1 nə qədər olar? 12.3-dən 9.6-sını çıxaram, cavab olar 2.7. Sonra B variantı, B variantında radian bucaqlarına görə hansı dönmə bucaqları uyğundur deyir. Birincinin özü göstərib, ikincidə -3π/4-dür. Bu a, deməli -3π/4 nə deyir? π-ni 180 yasaq. 184-ü bölüb 3-ə vursaq bu -135 deməkdir. Mənfi -135 yenə saat əqrəbi istiqamətində dönməyə gəlir düşür bura. 8π/3 480 dərəcədir. Bu budur. Yəni bir dəfə fırlanıb elə 360 e, belə gəlib. Aha, 360, bir dəfədə 120 dönəcək. Sonra bu gedir deməli bura. Ondan sonra bu 4-cü sualda səhlilik var. Yəni bu -5π/6 -150 dərəcədədir. -150 dərəcədə harda ça gəlir düşür? Bu 90, bax buralara bir yerə düşməli idi. Bura amma belə çəkiblər ki, şey. bu bununla götürsək bu 11π/6 olur, -11π/6. Yəni -5π/6-nın qrafiki harda ça, deməli 150 dərəcə olduğundan, deməli burdan 90 belə-belə bir şey olmalı idi bu. Daha doğrusu bax belə bir şey. Yəni 90 beləsi, 60-da beləsi, bax belə bir şey. Amma bu belə deyil. Belə çəkiblər. Bu səhv var burada. Sonra 2 bucaqlarla son hərfləri sütüsə düşən 0 2 pi indirmanda yerləşən radian bucaqlarını yazın və hər iki bucağın çevrə üzərində göstərin deyir. Birincinin özü yazıb 3 pi bölünsün 4-nə -5 pi bölünsün 4-ü. Bunu göstəririk burada. Sonra -2 pi bölünsün 3-lə uyğun şeyi göstərmək lazımdır. -2 pi bölünsün 3 xarici -120 dərəcədir. Bu da bunun, eee, deməli 120 dərəcə düşür. Beləsi 90, bu da 30. 12 hissəyə bölüb burada, yəni hər bölcə 30 dərəcədir. Buradan gəlir düşüb bax qrafikim bax belə olmalıdır. Yəni belə bir şey, qrafikimiz belədir. Deməli -2π/3 beləsi 120dirsə, onda beləsi nədir? 240dır. 240 da nədir? 4π/3'dür. Yəni bu da belə. 4π/3 eyni qayda ilə burada 5π/4 bu 225 dərəcədir. Sağ əqrəb istiqamətində dönmədə gəlir düşür bura 225-imiz. 225 varsa qalar nə qədər 360 olması üçün 135. O da olur nə? -3π/4. Yəni o da bax bax belə bir şey olur burdan belə. Sonra ə, gəlir burda -pi/3, 60 dərəcə. Biri belədir. Elə. Bir də 5pi/ Aha, 5pi/3. Bir də belə. Biri is bu pi/3-dür. Bax bura. Bura olur pi/3. Bu da olur 5pi/3. A, burada da deməli bu oldu, bax bura oldu 5pi/4-dür. Bu da olur -3pi/4. Sonra 3 boş xanaların içərisinə böyük və ya kiçik işarəsini yazmaq lazımdır. Buradan sinus 40 nədir? 1-ci rübü. 2-ci rübü bucağıdır. 2-ci rübdə sinus müsbət, müsbət. Tangens 280 4-cü rübü bucağıdır. 4-cü rübdə tangens mənfidir, kiçik sıfırdan. Kosinus 11π/9 pi-nin yerinə 180 yazsam, 9-a bölsəm, 20 vursam 11-ə, deməli 220. Hara düşür 3-cü rübdə? 3-cü rübdə kosinus mənfidir. 7 pi bölünsün 18, pi-nin yerinə 180 yazsam, 18-ə bölsəm 10, vursam 7-yə 70. 70 1-ci rübdə, 1-ci rübdə kotangez müsbətdir. Sonra, eee, deməli gələk bura, çevirmə düsturlarının köməyi ilə yenə yazmaq lazımdır. Tangens alfa-nı birinci özü yazıb bir dəfə də yazırıq. Tangens pi + alfa, pi də dəyişmir, 3-cü rübdə tangens müsbətdir kotangens 3pi/2 - alfa bu da nə eləyir 3pi/2-də add dəyişir olur tangens və 3-cü rübdə düşür 3-cü rübdə tangens müsbət ona görə bu da tangens alfa olar bir də tangens 2pi/ + alfa 2pi e, + alfa gəlir 1-ci rübdə düşür add dəyişmir 1-ci rübdə tangens müsbətdir sonra alfa o, 75 beta 15-dir sinus alfa + sinus beta-nın açılışını hesablamaq lazımdır Bu nədir? Cəmin hasilə çevirmə düsturundur. 2 sinus alfa + beta / 2 vrac kosinus alfa - beta / 2. Bu da e, deməli bir dəfə onu alfa ilə beta yerinə qoyub qiymətləri hesablayanda cavab olur deməli 2 sinus 45 kosinus 30, qiymətləri yerinə qazıram, cavab olur kök altı 2, kök altı 6, 6 / 2. Eyni qaydayla kosinusland da. Düsturu açıram. 2 kosinus alfa + beta / 2 kosinus alfa - beta / 2. Qeymətdə yerinə yazıram 75 ilə 15-i 2 cos 45 cos 30 buraq 2 vuraq kök altında 2/2 vuraq kök altında 3/2 o da deyir kök altında 6/2 Sonra sinus 3x vuraq cosinus 5x - sinus 8x vuraq cosinus 10x ifadəsini hasil şəklində göstərir. Bu hasilin cəmə çevrilmə düsturuna görə bunu yazmaq olarmı? 1/2 sinus 8x, yəni sinus alfa + beta - 1/2, deməli sinus 2x, yəni 3x-dən 5x çıxanda mənfi elədiyinə görə bu qabaq çıxma olur. Sonra bir də burada bunla da yenə 1/2 sinus 18x, yəni bir dəfə topluyuruq, bir dəfə də çıxırıq. Çıxarda yenə mənfi eləyir, amma qabaqda bir dəfə mənfi var, ona görə bu olur plus. Sonra bu 1/2 sinus 2x-nə bu 1/2 sinus 2x gedər, qalar 1/2 sinus 8x. Bir də, -də - 1/2 sinus 18x. Burdan da 1/2-i çölə çıxarsaq, qalar sinus 8x - sinus 18x. Bunu da bunun çıxmasına görə yazsaq, 1/2 * -2 sinus 5x cosinus 13x. Yəni bir dəfə to çıxıb 2-yə bölürəm, bir dəfə də toplayıb 2-yə bölürəm. Bu da olur -sinus 5x cosinus 13x. Sonra mühəndis obyektin hündürlüyünü ölçmək üçün ondan 50 metr məsafədə tiyadalit quraşdırılmışdır. AE 50-dir. E, o əvvəlcə e, aparatla obyektin C nöqtəsindən sonra da B nöqtəsindən nişan alıb bucaqları təyin edir. Alfa 32 dərəcə, beta 2.1, CE H1, EB H2 olarsa, obyektin CB hündürlüyünü tapın. Deməli, burada e, onda mən H1-nı və H2-ni tapsam, CB-ni taparam da tangens 32, yəni tangens alfa. Bax bura. Bərabərdir nəyə? Qarşıdakı katetin bitişik katetə nisbəti. Yəni h1/ay. Bu h1/ay burdan da h1/ay-nin qiyməti var 50. Oradan da h1-i tapsaq, o da nə olar? ayə vurax tangens 32. 50 vurax 0.62. O deyilir 31. Sonra tangens 2.1, yəni tangens beta nədir? Eyni qayda ilə h2-nin ayəyə nisbəti. Bunu da h2-ni buradan tapsaq, yəni h2 bərabərdir tangens 2.1 vuraq 50-dir. Onun da qiymətləri var, tangens 2.1-in qiyməti var. Qoysaq yerinə, cavab eləyər 1.8. CB də nədir? h1 + h2-dir. Onların cəmi də 32.8-dir. Sonra keçəyik situasiya bölməsinin suallarına. Diametri 40 metr olan karuselin kabinələri 1-dən 20-yə qədər nömrələnib. Süleyman 1 nömrəli kabinəyə mindi, pinini də 3 götür deyir. Deməli 1-dən 20-yə qədər nömrələnibsə, elə 360 dərəcə olduğundan, onda hər bu şeyin arasındakı bucağı tapmaq üçün mən nə edirəm? 360-ı bölürəm 20-yə. Cavab nə eləyir? Cavab eləyir 18. Sonra yazır ki, karuselin 7 pi böl 10 bucağa qədər dönməsindən sonra Süleymanın mindi kabinənin yerində neçə nömrəli kabina olacaq? 7 pi böl 10-u çevirirəm dərəcəyə. Bu eləyir 126 dərəcə. Hər şey 18 olduğundan 126-nı 18-ə bölürəm. Cavab olur 7. Əgər Süleyman 1 nömrəli kabinəyə oturubsa, elə ə deməli onda onun necə onun yerində olacaq 8 nömrəli kabinə. Yəni və 7 saysaq elə bir ki, 1 gedir 1 2 3 4 5 6 7 bura düşəcək. Onda 1-dən 7 nömrəli bu yanda nə var? 1 2 3 4 5 6 7. Deməli bu 1 bu 7 vahid buyuna gedəndə burdan 7 vahid burada olanda gələcək bunun yerinə. 1-dən 7 vahid o tərəfdə olan kabinədə 8 nömrəlidir. Yəni 1 belə 7 vahid gedəndə burdakı 8 nömrəli kabinədə 7 vahid gəlir bura olur onda deməli bu 1-in yerində. Deməli bu Süleymanın yerində olacaq 8 nömrəli kabina. Süleymanın mindiyi kabinanın yerində indi 5 nömrəli kabina olarsa, karusel çevrə boyu neçə metr hərəkət etmişdi? 5 nömrəli kabinədirsə, onda 4 * 18, eləmi? Bucağı tapıram da. 5 nömrəli kabina 1 2 3 4 vahid bundan o yanda da. Olur nə qədər 72. Yəni bu qövsün uzunluğu olar 72 dərəcə. Deməli, onda qövsün uzunluğu L bərabərdir pi bölək 180 vur alfa olduğundan, bu da pi vurax r20-dir, yəni diametr 40 olanda r20 olar. Vurax 72 bölək 180 pi-nin yerinə üst qoyub hesablayanda cavab çıxır 24 metr. 36 metr hərəkət edəndən karsiyo neçə dərəcə dönmüşdür deyir. Bu səfər L-i verib, L 36-dır. 36 metr. Yazsaq yenə düsturumuzu 36 bərabərdir pi vurax 20 bölək 180 bu da elədir buraq alfa burdan da qiymətləri yerinə qoysaq alfanı tapsaq cavab oluruq 108 dərəcə. Deməli buyunluğ bu qədər. Diqqətinizə görə çox sağ olun. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın.